Aleyküm hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri, kanalımın gözel hanımları, değerli hanımları. Necəsiniz? Hanımlar, mən Şirin Qoğal hazırlayacağım. Tez-tez danışıram ki, videomuzun olmasın. Şirin qoğal hazırlayacağım. Mənə lazım olanları həm xəmir üçün, həm içli üçün stolun üzərinə yığmışam. Xanımlar, elə şor qoğal da eynən belədir. Sadəcə fərq içliyindədir. İnşallah bir gündə şor qoğal bişirib sizinlə paylaşıram. Hər bir şey əlimin altına yığmışam. Xəmiri yoğurduqdan sonra bu qabda qoyacağım. Xəmirim mayalansın. Yağımı əritmişəm, əlimin altındadır. Xanımlar, mən heç vaxt ölçmürəm də, əlimin altında olur, gözəyarı istifadə edirəm. Əslində, mənim indi edəcəyim reseptdə hardasa 400 qrama yaxın yağ gedir, yəni kündələrin arasını yağlamağa. Ancaq mən ölçmürəm. Burada 1 kilo 200 qram yağ var idi, mən əritmişəm. Artıq ilıqdı, soyuyub. Yəni, nə gedəcək, gedəcək, qalanda qalacaq. Sizlər də biraz yağı, ümumiyyətlə də ərzaqları biraz artıq edin, əlinizin altında olsun. İndi nə istifadə olunar, olunar. Düzdür, digər ərzaqları ölçülər dəqiq olmalıdır, amma yağ artıq da olsalar, nə gedəcək, gedəcək, yəni qalanda qalacaq. Burada xanımlar, mənə içli üçün lazım olanları yığmışam. Deməli, 1 stəkan şəkər tozudur, 100 qram yağdır. Burada yağ biraz bərkdir xanımlar. Mən indi ilk öncə içliyi hazırlayacağım. Yağı 10 saniyə çox yox, mikrodalğaya qoyacağım ki, biraz yumuşalsın. Deməli, 100 qram yağdır, 1 stəkan şəkər tozudur, 6 yemək qaşığı undur, 1 paket vanildir və 2 çay qaşığı sarı köçdür. Mən qoğalın xəmrinə bəzən vurmuram sarı köç ki, içli ondan seçilsin. Ona görə də içliyə sarı köçü biraz az çox vururam. 2 çay qaşığı. Ancaq siz xəmirinə də yarı çay qaşığı vura bilərsiniz. Xanımlar, bu mənim içliyimdir. Mən ilk öncə içliyimi hazırlayayım. Sonra xəmiri, yəni yoğurduğum zaman xəmirədə nələr gedəcək, onları da görəcəksiniz. Bu elə xəmirə gedənlər də sizə göstərim, xanımlar. Mən bunu buradan götürürüm. Xanımlar, xəmirə də nə gedəcək? Xəmiri demək, bu qabımda yoğuracam. 1 yemək qaşığı maya, quru maya, 2 yemək qaşığı şəkər tozu, 1 çay qaşığı duz, 2 yemək qaşığı biçi yağı, duru yağ. Yəni siz yağ və ya kərə yağı və ya margarində istifadə edə bilərsiniz. Hardasa bir 75 qram, 80 qram. Baxır da, mən yəni kündələrin laylarına yağı çox çəkəcəm. Ona görə də yağı xəmirinə az əlavə edirəm, həm də biçi yağı, duru yağ əlavə edirəm. 2 yemək qaşığıdır. 2 ədəd yumurtadır. 100 qram da xanımlar xamadır. Xama yoxdursa, yəni əlavə etməyə də bilərsiniz. Əgər evdə yoxdursa, əlinizin altında yoxdursa, əlavə etməyə də bilərsiniz.
bilərsiniz. Burada da 500 ml, yəni 2 stəkan süddür. Siz 1 stəkan süd, 1 stəkan da su ilə yoğura bilərsiniz. 1 kilogram da xanımlar undu ələmişəm, ancaq az və ya çox gedə bilər. İndi nə qədər getsə dəqiq sizə deyəcəm. Mən indi tripodu yaxına gətirim xanımlar. İlk öncə mən içliyi hazırlayım. İçliyi hazırladıqdan sonra, yəni un açalını gətirim, sonra xəmirimi yoğuracam. Qoy yağım da burada qalsın. Bir stəkan şəkər tozu, bir paket vanil, un, 6 yemək qaşığı. Həmin bu içlikdən xanımlar, iravan kətəsi ki edirik, yəni onun da içliyinə istifadə edə bilərsiniz. Yağı da əlavə edirəm. Yağ biraz çox yumuşam. Xanımlar, bunu uma çalına gətiririk. Mən əlcəkdən istifadə edə bilmirəm, ancaq bəzən olur ki, adam məcbur olur. Xanımlar, içliyi hazırladım. Bu cür. Üzərini streslə bağlayıb qoyuram bir kənara, başlayıram xəmirimi yoğurmağa. Stresim bitdi. Mən hər zaman xanımlar stres 2 ədəd alıram istifadə etməyə. Bu 30 santimliqdir, bir də 45 santimliq var. Bəzən elə lazım olur ki, görürsünüz, buna az lazım idi. 45 santimliqdan istifadə edəndə içkiyə çox gedir. Ona görə də mən 2 ədəd alıram, 30 santimliq, 45 santimliq. Hansı yəni mənə sərf edir istifadə edəndə onu istifadə edirəm. Xanımlar, ilk öncə mən mayanı hazırlayım, qoyum aktivləşsin. Düzdür, xəmir yoğuracağımız qabın içərisinə də mayanı, şəkər tozunu, südü əlavə edib 1-3-4 dəqiqə gözləmək olar. Ancaq mən lap arxain olmaq üçün, yəni ərzaqlarım heyf olmasın da, bəlkə elə maya yaxşı deyil. Ona görə mayanı ayrıca xanımlar, mən mayalandırıram çox zaman. Bir yemək qaşığı mayadır. Stəkanə əlavə edirəm. Üzərinə bir çay qaşığı şəkər tozu, bir çay qaşığı da un. Əlavə edib yığıq. Suda və ya süddə həll edirik. Bir 4-5 dəqiqə, 3 dəqiqə gözləyirik. Mayalansın, lap arxain olaq da, lap rahat olaq. Bu mayalandığı zaman mən südü yəni yığıq edəcəm mikrodalğada. Biraz qalsın xanımlar, mayalansın. Lab arxain olaq. Xanımlar, mayam artıq aktivləşib. Artıq aktivləşib. İndi başlayıram xəmirimi yoğurmağa. Deməli, nə edirik xanımlar? Süd əlavə edirəm. Bir-bir hamısını əlavə edirəm. Şəkər tozunu əlavə edirəm. Yenə əlavə etdikcə xatırladıram sizə. 500 ml süd idi, 2 yemək qaşığı şəkər tozu idi, 1 çay qaşığı duzdu, 2 yemək qaşığı bitki yağıdır. 2 ədəd xanımlar yumurtadır. Yüz qram xamadır. Xama olmasa da olar. Qarışdırırıq yaxşı-yaxşı. Çalışın siz də mayanı ayrıca aktivləşdirin. Onda daha rahat olur da.
arxayın oluruq ki, mayamız, yəni belə deyək də, xarab deyil. Olur da, bəzən olur. Mayanı da əlavə edirəm xanımlar. Mən bunları əlimin altından götürüm. Mən sevmirəm dağınıqlıq. Yəni hər bir işimizdə işi gördüyümüz zaman xanımlar həmən götürsək, həmən yerinə qoysaq, hər bir şeyi yusaq, yerləşdirsək, yəni heç bir zaman yəni dağınıqlıq olmur. Bunu az-az əlavə edərək xəmrimizi yoğururuq. Qeyd etdim, 1 kilogram undur. Mən doymaq unundan istifadə edirəm xanımlar. Mən hər bir şeydə elə doymaq unundan istifadə edirəm. İndi siz baxın da hansı un sizin üçün yaxşıdır, ondan istifadə edin. Bu arada xanımlar, hər zaman deyirdim ki, çırpıcı əlimə yatmır, çırpıcılarım çoxdur. Bir dənə, deməli, plastik çırpıcım var, hər zaman sizə göstərmişəm. O əlimə yatırdı, ancaq bu çırpıcını da çox bəyənirəm. Bu da əlimə yatır. Xanımlar, xəmrin mayalanana qədər mən istədim ki, tez bazar yemək bişirim. Əvvəlcə qabları yudum, tör töküntünü yığışdırdım. Son zamanlar maşına gərək olmur, elə əlimdə yuyuram. Çünki bir böyük oğlumdur, bir də mənəm. Oğlum da səhər gedir, axşam gəlir. Yəni, gərək olmur maşına. Ancaq bəzən əlbəttə ki, yəni xəstə oluram, özümü pis eləyirəm. Onda maşında yürürəm. Əvvəllər hər zaman maşında yürürdüm. Ancaq indi təkəm deyə çox zaman da orucu oluram. Ona görə yəni gərək olmur maşına. Elə indi də əlimdə tez yudum, tör-töküntünü yığışdırdım, qabları əlimdə yudum. Sonra xanımlar, podvaldan getdim, deməli bankalar gətirdim. Son bankadır bu xanımlar. Sirkə badımcan, son bankadır. Bunu açım göstərim sizə, görün necə təmiz qalır. Yəni, ağzında heç bir kiflənmə falan yoxdur. Düzdür, biraz sirkəsi azalıb, aşağı yenib. Sonuncu sirkə badımcan idi, gətirdim. Sonra bu tamatdır, xanımlar. İndi açanda göstərəcəm sizə. Görün, necə gözəldir rəngi. Yəni, özüm bişirdiyim tamatdır, gətirdim. Sonra bu, deməli, şaftalı şirəsidir. Mən şaftalı şirəsini o qədər də sevmirəm. Əriyi daha çox sevirəm. Ancaq bu şaftalıdır. Bu da xanımlar, deməli pomidordur. Pomidorun qabığını soymuşam. Yayda görmüşsünüz də qışlıq hazırladığım zaman. Bir pomidoru 4-5 yerə yəni doğrayıb qazana tökmüşdüm. Böyük qazana. 10 kilo tutan qazana. Alüminium böyük qazana. Yəni qabığını soymuşam, 4-5 yerə doğramışam, qazanda bişirmişəm, belə yığmışam bankaya. Bunu nə edirəm xanımlar? Bunu çox zaman mən yəni yeməklərdə istifadə edirəm. Məsələn, indi tez bazar makaron vermişil, bilmirəm də, spaketdir, hələ qərar verməmişəm, qoymuşam ora, süzəcəm. Orada da qıyma bişir, burada qazanda da qıyma bişir, burada da su qoymuşam qaynasın. Yəni, qıymanı nə edirəm, xanımlar? Mən hərdən bir formada bişirirəm. Qıymanı azacıq üzərinə su əlavə etmişəm. Suyu çəkiləndə soğanı rəndədən keçirib üzərinə tökürəm.
göğərti varsa göğərti əlavə edirəm. İndi əlimin altında göğərti yoxdur. Həmin o pomidor sok deyirik də biz xanımlar. Pomidor soku. Ondan da əlavə edirəm üzərinə. Necə ki yayda pomidoru falan belə bişiririk. Soçun olur da. Spagettini, makaronun yanına. Yəni qıyma quru olmur. Pomidorlu, soklu, soçun olur. Elə edəcəm. Burada da çıxarmışam, bilmirəm. Makaron da var. Spagetti də var. Sonra mən bunu daha çox sevirəm. İndi bilmirəm hansını edəcəm. Oğlum spagetti daha çox sevir. Belə, xəmirin mayılanına qədər tez bazar yeməyimi də hazır edeyim. Çünki bundan daha tez hazırlana biləcək yemək yox idi. Yeməyimi də tez hazırlayım. Yeməyim hazır olsun. Mən başlayayım kündələri tutmağa və qoğalımı hazırlamağa. Xanımlar, makaron süzün. Mən xörəyə hər zaman xörək duzu atıram xanımlar. Süfrə duzu, bəzi xanımlar süfrə duz istifadə edirlər. Süfrə duzunun dadı olmur. Qeyməyə vurmuşam duz istiyor. Ədviyyatlar vurmuşam. Belə. Qıymanı mən çox qurutmuram, xanımlar. Az-azıq suda əlavə etmişdim üzərinə, yarı stəkan suyu. Yarı stəkan suda, yəni, bişdi. Bir dənə də soğan rəndədən kesildim üzərinə əlavə etdim. Yəni, çox qurutmaq lazım deyil. Bəzi insanlar quru xoşluyurlar, çox qızardırlar. Mən çox qızartmağı sevmirəm. Uşaqlarım da sevmir. İndi pomidor soku əlavə edəcəm, xanımlar. Bayaq göstərdiyim xanımlar, bayaq göstərdiyim pomidor. Görün necə tərtəmiz. Pomidoruna mən çox əlavə edirəm, çünki soçun olur. Elə bil ki, yayda necə təzə pomidor olur, sveji pomidor olur. Bax, xanımlar, elə olur. Mən neçə cür edirəm də, bu görürsünüz, ancaq pomidordur. Bəzən edirəm, mənim qazanlarım 10 kg tutur xanımlar. Bəzən edirəm, belə 10 kg ancaq pomidorun özünü edirəm. Bəzən edirəm, bəzən deyəndə yayda edirəm də, içərisinə şirin istiyod, acı istiyod da vururam. Bəzən edirəm, göyərti də vururam. Yəni, ayrı-ayrı yeməklərdə istifadə edirəm. Belə xanımlar, biraz da pomidorun sokunda belə qaynasın, pişsin, vəssalam, hazırdır. Makaronu da süzün, başlayın kündələrimi hazırlamağa. Yanını belə açıq qoyuram ki, daşmasın. Süzüm, süzdükdən də sonra xanımlar hazır formasını göstərərəm sizə. Allah Taala hər kəsin ruzisini bol etsin. Allah Taala hər kəsin ruzisinə bərəkət versin. Allah Taala hər kəsinin qazananının qazancına bərəkət versin. Qazananının canını sağ etsin. Allah Taala yoldaşı olanların yoldaşını, oğlu olanların oğlunu üzərindən, üstündən, başın üstündən əksik etməsin. Allah Taala hər kəsə kömək olsun, mən də balalarım içində. Amin.
Artık yemeğim hazırdı hanımlar. Bu da hazırdı, süzün bunu da. Çok severim ben bunu. Şimdi altını söndürün. Süzün. Hanımlar, ben vermişili makaronu süzdükten sonra bir kaşık, yani çereyağı, erinmiş çereyağı əlavə edirəm, karıştırıram. Bəzi hanımlar keçen dəfə mən paylaşanda yazmışlar ki, yo, neyə lazımdır o? Ancaq ki, yox hanımlar, nə bilim, mən əlavə edirəm. Xanımlar deyir yapışmır, nə bilim su əlavə edin. Onda dadı duzu gedir ay xanımlar. Olur bəzən məcburiyyət halında düyü də çox belə lığablı olanda biz elə deyirik də. Həlimi çox olanda üzərinə su gəzdiririk, sonra dəmə qoyuruq. Axı makaronu verməşili dəmə qoymuruq. Aha süzdüm. Yağı gəzdirirəm üzərinə, çəkirik nimçiyə yeyirik. Yəni bunun üzərinə mən su gəzdirsəm bunun dadı gedər ay xanımlar. Belə də ki, yəni mən elə də ucuzlu makaron vermişlər almıram. Bu Ankaranındır. Digər makva falan da, yəni makvalar bahadır. Alıram, hamısına da mən yağ gəzdirirəm. Yəni baxmayaraq ki, qıymanın özünün yağı olur, ancaq yox. Bir qaşıq, yəni gəzdirirəm. Belə də qarışdırıram, yağ ərisin. İndi nimçiyə çəkim xanımlar. Hələ mən tez bazar yiyeyim, sonra başlayayım qoğalma. Saat xanımlar, gec artıq. İftarın da vaxtı keçib. Yəni yeməyim indi hazır oldu da. Gecdir, saat 8-dir. Yəni iftarımı su ilə açmışam. Bəzən xanımlar deyirlər ki, nə bilim, xurma ilə açmasın. Xanımlar, vacib deyil ki, xurma ilə də aça bilərsiniz, su ilə də aça bilərsiniz. Nə ilə istəsəz, aça bilərsiniz. Su ilə açmışam, bəzən elə olur ki, heç iştaha olmur da. Belə xanımlar. Yəni, istəsəniz, yəni, makaronu qoyub, makaron vermişil hər nədə, qıymanın üzərinə də gəzdirə bilərik. Yəni, ya da ki, belə yanına qoyanda da mən sevirəm, qoy ortasına qoymayıb yox. Mən çox istəmirəm xanımlar, çox yiyə bilməyəcəm. Ona görə az çəkdim. Ya yaxşı görünmək üçün qoy biraz çəkim də. Yemərəm, qalar. Qoyarım soyucuya. Yəni belə nimçədə artıq qalanda xanımlar olur da, nimçədə artıq qalır. Yəni onu qazana əlavə etmir. İlk onu belə nimçədə saxlayıram. Üzərinə stres çəkirəm. Sonra mikrodalğada onu qızdırıram. Xanımlar, pomidorlu olanda çox gözəl olur. Görürsünüz, qıyma soçnudur. Bir də var, quruyur. Məsələn, mənim balaca balam quru xoşluyur. Lap qızardıram, qup quru olur. Yəni, o nəyə lazımdır? Belə xanımlar. Görüm, görsənir. Mən bu boyda yiyə bilmərəm, xanımlar, bu çoxdur. Sadəcə elə sizə göstərmək üçün. Bəzən mənə xanımlar asda gəldi illə. Xanımlar gördünüz, arada tört öküntünü də yığışdırdım, yudum, yeməyimi də hazır elədim. İndi yeməyimi yiyəcəm, başlayacağım qovalı hazırlamaq. Göz haqqınızı halal edin xanımlar.
Mən elə stulu gətirəcəm, oturacam, burada yiyəcəm. Çünki stulun üzəri, yəni belə də xəmir var falan filan. Yəni orada yiyə bilməyəcəm. Köz haqqınızı halal edin xanımlar. Mən makaronu vermişli, yəni qatıqsız, xamasız yemirəm. Yiyeyim xanımlar. Sonra başlayayım işimə. Bu da xanımlar, deməli bunu da yayda hazırlamışam. Qırmızı biberin konservası belə deyirik də. Eləmişdim, kanalımda var. Yağda qızardılmış qırmızı biberin konservası belə. Düzdür, mən bunu yağda qızartmadım. Yəni yağda qızardıram da, ancaq bunu yağda qızartmadım. Belə xanımlar, görüşərik. Qoğalı hazırladığım zaman görüşərik. Xanımlar, xəmrim çox gözəl gəlib. Xəmri biraz belə yoğururuq. Xanımlar, bir 10 dəqiqə kündələr belə qalır. Kündələr özünü salır, belə deyirik biz tərəfdə. Yəni, kündə özünü tutur. Yəni, açanda rahat olsun da. Həmən açanda rahat olmur. Kündələr özünü biraz tutsun, dinlənsin. Bir 10 dəqiqə sonra açacağım. Açacağım xanımlar, taxtanın üzərində, dəzgahın üzərində açacağım. Yığacağım o biri taxtanın üzərinə. Ancaq unlamaq lazımdır ki, yapışmasın bir-birinə. Açıb yığacam, açıb yığacam. Sonra məntu rahat olsun, bu stolun üzərində yağlayacam. Bu arada bu plastik örtükdən mən böyüyünü alacam. Bu yəni kiçikdir. Belə badam bura etdiyim zaman, belə qoğal etdiyim zaman, yəni bu yetərli olmur. Bunların böyükləri olur, xanımlar. Onlardan alacam ki, onların üzərində rahat yağlamaq olsun. Amma indi bilmirəm də. Stolun üzərində eləyərəm, yağlayaram. Xanımlar, kündələrimi başlayıram açmağa. İlk kündədir, açıram. Kündələrim çox gözəl gəliblər. Üzərini örtüm. Yəni, mən bir-bir açım, yığım digər bir taxtanın üzərinə. Sonra yağladığım zaman, yəni sizlərə göstərərəm. Mən elə bir-bir açıram, həm də yağlayıram. Stolun üzərindən kündələri götürdüm. Elə stolun üzərinə edirəm. Çünki kündələr iri idi. Açdığım zaman da iri idi. Yəni, yerləşmədi digər taxtanın üzərinə. Həm də qoxdum, yapışarlar. Stolun üzərini xanımlar yaxşı-yaxşı yağladım.
Xanımlar görürsüz, mən yəni yaxşı-yaxşı yağlayıram, çoxlu yağlayıram. Yəni siz bundan daha az da yağ çəkə bilərsiniz. Mən yağlı sevirəm, ona görə belə bol edirəm yağını. Artıq bitirdim, bütün kündələri açdım, sərdim, yağladım, lap üst qatı, yəni yağlamırıq. Qıraqlarının əyrilərinə çıxartdım. Yəni onları da bişirəcəm də, onları da. Onları götürdüm. İndi xanımlar, yəni böyüklüyü, kiçikliyi biz özümüz ayarlamalıyıq. Mən iki barmaq enində biraz böyük. İki barmaqdan biraz böyük. Üç barmaq da deyək. Üç barmaq enində kəsirəm xanımlar. Üç barmaq enində lentaları kəsirəm. Yəni sizlər iki barmaq enində də kəsə bilərsiniz. Daha, yəni... Böyük kəsə bilərsiniz. Yəni gözə yarı da, gözə yarı üç barmaq enində. Daha bilmirəm neçə santim eləyir üç barmaq. İndi bükdüyüm zamanda xanımlar baxacam. Əgər qoğallar çox böyük olsalar, çox böyük olsalar xanımlar, yəni yarıdan bura qədər də, yarıdan biraz artıq bükəcəm, kəsəcəm, o yarını da digər yarının üzərinə qoyaram. Elə nazik açmışam ki, xanımlar, kəsdiyim zaman görürsüz dartılır. Çox zərifdilər, nazik açmışam. Mən qoğalları biraz böyük sevirəm. Xanımlar, qoğalların hamısının içini doldurmuşam, listlərə yığmışam. Altısını bu listə yığmışam. Altı ədədini bu listə yığdım. Qalanlarını da bu örtüyün üzərinə yığmışam. İlk bu listə yığdım. Yəni, içlərini doldurdum, yığdım bu listə. İlk olaraq bu listə göndərəcəm bişməyə. İki ədəd yumurtanın sarısının üzərinə biraz bişki yağı əlavə edəcəm. Üzərlərinə çəkəcəm və küncüt səpib bişməyə göndərəcəm. Bundan sonra o listi göndərəcəm, ondan sonra da növbə ilə bunları.
Xanımları göndərirəm sobaya bişməyə.